deyirsiniz ki, kişi ağlamaz. Şəxsən mən ağlayıram. Mənim ürəyim dəmirdən deyil. Kişi ki, çarəsiz qalanda çox ağlayır. Mənasız keçən ömrümü ağlayıram. Dəyər görməyən halımı ağlayıram. Bu qədər nazirlər kabineti, müdafiə nazirliyi, Nujinli bunu bizim ali başkomandanımız görmür. Bizim səsimiz ona çatmır. Nujinli bunu dövlət məmurları görmür. Bizim halımıza yalmır. Nujinli bunu dövlət işçiləri görmür. Nujinli qazilər, veteranlar birləşmir ki, onlar da bizə dəstək olmur ki, biz də öz arzumuza çataq. Başa düşdüm də, deyirsiniz, arxa cəhvə, Bakı, Göranboy. Faktı mən, mənim kimlərin ki, əlində silah olub. O Qubadlıda, Zəngilanda, nə bilim, Laçında xidmətimiz olub. O qarda, palçıqda, suda yatmışıq. Yenə deyirəm, bura mənim öldürür, gecələr yatamıram xəstəlikdən. Nevroz, əsəb, sinir. Bu qədər hadisələri Nujinli bizim cənab prezidentimiz görmür, dövlət məmurları görmür, dövlət işçiləri görmür, bizə dəstək çıxmır, səsimizə səs vermir. Nujinli bunları görmürsünüz. Bir dənə quru veteranlığı istəyirik də, hamı kimi bizi də arzumuza çatdırın da, niyə ayrı seçkilisi alırsınız ki? Niyə bizi bilə-bilə öldürürsünüz ki? Gözləyirsiniz ki, biz də gedək özümüzü asaq, ya kəsək doğruya, intihar eləyək. Belə olmaz axı. Biz dəmirdən ölürük, biz də ana doğur. Biz də hansı ananın balasıyıq, bizim də arzularımız var. Sevindirin də, bir dənə o sərəncamdır nədir? 2021-ci ilin sonuna kimi o sərəncamda biz var idi də. Niyə onu götürüb dəyişdiniz? Kimlər baxır bu işə? Niyə dəyişdilər axı? Niyə bu əsgərlər arasında ayrı seçkili elədiniz? Necə eləyək, kimə dərdi bizi deyək? Hara gedək səsimizi çatdıraq, necə çatdıraq? Sabah bizi izləyən, bizə baxan yeni yetmələr, gənclər. Necə o sevgi ilə gedib hərbi xidmətdə xidmətini eləyəcək? Hansı sevgi ilə xidmət eləyəcəklər? Fikirləşin də bunu.